Axşamınız xeyir, Azərbaycan saatına baxırsınız. Əvvəlcə həftə ərzində, daha doğrusu həftənin lap əvvəllərində üzə çıxarılan, sizin üçün də yeni olmayacaq, yeni kalibrdən sayılmayacaq bəzi xəbərləri təqdim eləmək istəyirəm. Təbii ki, ötəri izahatı ilə. Necə deyərlər? İzahatla 3 manat, izahatsız 1 manat. Nədir bu xəbərlərin başında gələn? Birincisi budur ki, sən demə Kemaləddin Heydərovun Bosniyada da babat bir konserv zavodu varmış. Cavid Qurbanovun dediyi kimi, Atilla'nın atının ayağının dəydiyi bütün yerlərdə iddialarımız var silsiləsindən olan ölkələrdən birisidir Bosniya. Buna görə də əlbəttə oralarda bircə dənə konserv zavodunun tikilməsi, işlədilməsi elə də böyük sensasiya deyil. Cavid Qurbanovun özünün də Avstriyada babat biznesi var, amma tarixçilərə müraciət eləyək. Görək, Atilla Avstriyada at seyirdimmi ya yox? Mənə görə olub oralarda da. Əgər Atilla Strasburg civarında böyük bir döyüş verib Kölün tərəfə üst tutubsa, deməli, Viyana ətrafından gəlib bu tərəflərə. Cənab Heydərovun Bosniyadakı konserv zavodu da Atilla'nın 5000 nəfər nəvəsi ilə müqavilə bağlayıb, onlardan mermeyvi alır, şirəsini çəkir, zavodda da 250 nəfər işləyir. Bu, o deməkdir ki, böyük zavoddur. Olsun, bu da bir coğrafiyadır. Zaten Kemaləddin Heydərovun da olmayıb, kimin olasıdır ki? Həftənin əvvəlinin başqa bir xəbəri də Kürü diplomatiyasının sona çatması ilə bağlıdır. Kürü diplomatiyası rədd edilən kimi Avropa Parlamenti Əliyev üçün deyil, Azərbaycan üçün mühüm qərar qəbul elədi. Niyə görə deyirəm Kürü diplomatiyası rədd edilən kimi? Ona görə ki, nə qədər ki Kürü diplomatiyası vardı, Avropa siyasiləri və dövlət quruluşları əsasən İlham Əliyevi tərif edən qərarlar və İlham Əliyevin şəxsi hakimiyyətini bərkidən qətnamələr qəbul edərdilər. İndi isə təmiz siyasət işə düşüb. Avropalılar hesab edirlər ki, Dağlıq Qarabağ Azərbaycan torpağıdır və buna uyğun da qərar verdilər. 401 lehinə, 173 əleyhinə olmaqla. Nədir bu qərarın mahiyyəti? Bunu necə izah eləmək olar? O cür izah eləmək olar ki, Azərbaycan, əgər əlbəttə Kürü diplomatiyasına bürünüb soxmadan təmiz siyasətlə məşğul olsa, İlham Əliyevin ailə hakimiyyətinin deyil, dövlətin siyasi maraqları üçün işləsə, hələ də potensial müttəfiqləri var və onları diriltmək lazımdır. Baxmayaraq ki, Ermənistanda indi demokratik hakimiyyət qurulub, Avropa ərazilərin bütövlüyü prinsiplərini arxa plana atmır, bu qlobal bir məsələdir. Dünya ölkələrinin %80%-nin, bəlkə də daha artığının bir-birinə qarşı ərazi iddiaları var. Ya onların hamısı ilə bağlı fərqli standartlar müəyyən edib qərar verəsən ki, bu da aləmi bir-birinə qatar, ya da vahid standartlar eyni ilə tətbiq edilməlidir. Məsələn, Rusiyanın nisbətən daha demokratik olan Ukrayna və Gürcüstan kimi ölkələrə ərazi iddiaları ilə təcavüzü, demokratiya diktatura kontekstində qiymətləndirilmir, elə ərazi pozğunluğu kimi dəyərləndirilir. Dünyanın ən demokratik ölkəsi də dünyanın ən avtoritar ölkəsinin ərazisinə təcavüz etsə, prinsiplər dəyişməyəcək, eyni ilə olduğu kimi qalacaq. Əslində bu məsələ, yəni Avropa Parlamentində Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı qəbul edilən son qərar Azərbaycan diplomatiyasının xüsusi səyləri ilə bağlı deyil. Ümumiyyətlə, bu zamana qədər də həm Avropa Şurası Parlament Assambleyasında, həm də Avropa Parlamentində analoji qərarlar olub, hətta Ermənistanın işğalçı ölkə olduğunu təsbit edən qətnamələr də olub. Amma məsələn, Azərbaycanın özü üçün strateji müttəfiq deyib yaxasından sallandığı Rusiyanın parlamentindən bunun yanından da keçən bir qətnamə qəbul edilməyib. Əksinə, Rusiya Dövlət Duması, yəni parlamenti bu konfliktdə bir balaca dəxli olan, birbaşa da olmasa dolayısıyla dəxli olan bir qərar qəbul edib ki, o da erməni soyqırma adlandırılan yanlış tarixi təqdimatla bağlıdır. Mədəni dünyada dövlətlərin ərazi bütövlüyü toxunulmaz haqq kimi qəbul edilir. Rusiya blokunda isə bu haqq hər zaman pozula bilən bir dağınıq siyasi mülahizədir. İstərsənsə və gücün də çatırsa, ged başqa dövlətin qonşuların torpaqlarını tut və bunu qonşulara siyasi təzyiq aləti kimi istifadə et.
Azərbaycan isə ərazi bütövlüyü prinsiplərinin dünya siyasi standartları səviyyəsində qəbul edilməsi və dəyərləndirməsindən faydalanmalıdır. Necə ki, bu hətta yerli səviyyədə də belədir. Bu kontekstdə qəribə bir keçid eləyəcəm, amma tələsməyin, biraz səbr edin. Əvvəlcə BP şirkətinin də bir həssas və emosional açıqlamasına münasibət bildirəndən sonra o məsələyə qayıdarıq. BP şirkətinin iddiasına görə son 5 ildə Azərbaycandakı layihələrinə 37,5 milyard, yəni hər ilə 7 milyard dollar pul xərcləyib. Azərbaycanın illik dövlət büdcəsi 12 milyarddan bir az aşağıdır. Deməli, BP-nin Azərbaycanda ilə 7 milyard dollar xərcləməsi faktını bir qədər araşdırmaq lazım gəlir. BP bu qədər pulu nəyə xərcləyə bilərdi? Faktik olaraq ildə lap çobud hesabla götürsək, 12 milyard dollar büdcənin yarısı mənimsəməyə və atqata gedir. Yəni, təyinatı üzrə xərclənən büdcə vəsaitlərinin hacmi 6 milyard dollar civarında ola bilər. BP də iddia edir ki, Azərbaycandakı layihələrinə ildə 7 milyard dollar xərcləyir. Ya BP rəqəmlərə bu qədər məsuliyyətsiz yanaşır, ya da gerçəkdən həmin qədər vəsait Azərbaycan hakimiyyəti ilə birgə orta korrupsiya layihələrinə sərf edilir. Məsələn, belə ola bilərmi ki, BP İngiltərə qanunları ilə korrupsiyanın nə qədər sərt cəzalandırıldığını bildiyi üçün ildə 7 milyard dolları Azərbaycandakı layihələr adı ilə İlham Əliyevlə birlikdə hansısa şübhəli məqsədlərlə xırd eləyir. Yəni, onsuz da hamı bilir ki, İlham Əliyev korrupsiyonerdir, bunu əlbəttə BP də bilir, buna görə də Əliyevlə razılaşıb ildə 7 milyard dolları da nə tərsə bölüşdürürlər. Amma necə bölüşdürürlər, burasını dərk eləmək çətindir. Mən əlbəttə BP-nin mütləq ildə bu qədərlik korrupsiya elədiyini iddia etmirəm, sadəcə olaraq bu transmilli şirkətin öz açıqlamasından yapışıb bu nəticələri çıxarmaq haqqım var. Sizin də belə bir haqqınız var ki, bu və ya başqa nəticələri çıxarasız. Yəni, BP iddia edirsə ki, Azərbaycana ildə 7 milyard dollar vəsait xərcləyir, bunu araşdırmaq lazımdır. Amma nəyə xərcləyir axı? 7 milyard çox nəhəng puldur. O qədər pulu hansısa şirkət Azərbaycan kimi balaca bir ölkədə səpələsə belə, bunun mütləq izləri görükməlidir. Ətrafınıza boylanın, baxın, görün, gözünüzə dəyirmi həmin 7 milyard dolların hansısa sentləri? Yəni, vətəndaş cəmiyyətinin fəalları mətbuat BP-yə və sorğu verə bilərlər ki, Azərbaycana son 5 ildə 35 milyard pul yatırdığınızı deyəndə nələri nəzərdə tutursuz? Bu qədər pullar konkret olaraq hansı layihələrə yatızdırılıb, ölkəyə onun nə faydası var və konkret olaraq İlham Əliyevə və BP-yə hansı faydaları var? Məsələn, mən öz tərəfimdən belə bir sorğu göndərəcəm yəqin ki, bir aya, iki aya hər halda bir cavab gələcək. Cavab gələn kimi də onu sizinlə bölüşəcəm. Burası aydındır. Çoxdandır ki, Azərbaycana investisiya qoymaq yox, əksinə Azərbaycandan pul qaçırıb başqa ölkələrə sərmayə qoymaq dəbdədir axı. Bu günlərdə, yəni bu həftənin lap əvvəlində bunun bir modelini də iqtisadçı Rövşən Ağayevin bir açıqlamasından görə bildim. Rövşən bəy qəribə bir rəqəm açıqlamışdı. Rəqəm belə idi ki, 2016-cı ilin 9 ayı ərzində azərbaycanlılar başqa ölkələrdən 23,3 milyon dollarlıq qızıl və zinət əşyaları alıblar. 2017-ci ilin 9 aya ərzində isə bundan təqribən 2 milyon dollar artıq, yəni 25,5 milyon dollarlıq qızıl məmulatları alınıb. Bu il isə bu rəqəm nə az, nə də azacıq düz 20 dəfə artıb. Azərbaycanlılar 2018-ci ildə 477 milyon dollarlıq qızıl, brilyant və bu qəbildən olan bahalı predmetləri idxal ediblər. Üstəlik, daha onu da bu xəbərin böyrünə yapışdırmıram ki, Azərbaycanın əlində ehtiyatında olan 30 ton qızılı da dövlət ilə bu illər ərzində satıb soğub və nəyə görə satıb soğuduğu, hansı məqsədlər üçün kimlərin əli ilə və kimlərin xeyrinə dağıtdıqları da bəlli deyil. Amma bu başqa məsələdir, həm də əhəmiyyətli məsələ deyil bu kontekstdə. Nədən? Ona görə ki, bizim ölkəmizin sərvətlərini dağıtmaqları yeni bir nəslinə deyil, öyrəncəliyik.
Azərbaycanlıların başqa ölkələrdən aldıqları, idxal etdikləri qızıl və digər bahalı materialların ümumi dəyərinin bu qədər artması isə şübhəlidir və mütləq ölkədən valyuta çıxarılması ilə bağlıdır. Əslində, qızıl idxalı həmişə valyuta qaçaqçılığı ilə paralel olur. Türkiyənin də təcrübəsində bu meyil var, həmişə də olub. Orada da, başqa ölkələrdə də valyuta qaçırılması üçün ən əlverişli yol qızıl alveri sayılır. Çox zaman da ortada gerçək məhsul olmuş ilə qızıl brilyant sənədlərdə olur. Azərbaycanda son bir ildə qızılın bu qədər, yəni 20 dəfə artan idxalı mütləq valyuta oğurluğu ilə bağlıdır. Bunun başqa illəti yoxdur. Mən inanmıram ki, ölkənin əhalisi o qədər varlanıb ki, bir ildə 20 dəfə artıq qızıl və zinət əşyalarına tələbat yaranıb. Əksinə, Azərbaycandakı qızıl alverçiləri də and içərək təsdiq eləyə bilərlər ki, əhali əlindəki qızıl və zinət əşyalarını kütləvi şəkildə dəyər dəyməzinə satır. Əgər Azərbaycanda bu ilin 9 ayında 477 milyonluq qızıl idxal edilib xəbəri doğrudursa və mən Rövşən Ağayevə şübhə etmirəm ki, doğrudur, deməli, ən azı bu xətt üzrə ölkədən 450 milyon dollar valyuta çıxarılıb. Cavid Qurbanovun təbirinə güvənsək, bu o deməkdir ki, Azərbaycan məmuriyyəti Atillanın atının ayaqları dəyən bütün coğrafiyaları beləcə qızıla tutmaqla varlanmağı qəsd ediblər. Hətta təzə vergi və köhnə təhsil naziri Mikayıl Cabbarov da bir dər yolunu tapıb, valyuta kanalları tapmaq haqqında fikirləşir. Fikirləşir deyəndə bir qədər günah olar, fikirləşib eləmir, eləcə nə tapıb. Azərbaycan Respublikasının Təhsil Nazirliyində Riyad Məmmədov adlı bir gənc adam var. Mikayıl Cabbarovun ta İçəri Şəhər Dövlət Qoruğundan üzübəri qaraçıxasıdır. Lap uşaqlıq çağlarından da məhlə uşağıdır, dostudur. Olsun, insanlar dostlarına güvənməlidirlər və bunun üçün də dostların olması şansdır, qazancdır. Ruslar demiş, 100 rublun olmasın, 100 dostun olsun. Cənab Cabbarovun Riyad adlı bu sputniki də elə bu keyfiyyətdədir. O, Mikayıl Cabbarovun bütün adqatlarının və offshore hesablarının açarı kimi bir isimdir. Hətta Dubayda Marina Beach civarında da hərəsinə yarım milyonluq mənzil alanda da bir yerdə olublar, indi də bir yerdədirlər, baxmayaraq ki, Planet Vergilər Naziridir, Sputnik isə Təhsil Nazirliyinin təsərrüfat sektorunu idarə edir. Əgər indi Mikayıl Cabbarovun Dubayda, Almaniyada, İngiltərədə nə qədər biznesi varsa hamısını ondan soruşun, hətta Mikayılın bilmədiyi incəliklərə qədər biləcək. Sinə dəftər olduğuna görə yox, işlərin texnik olaraq başında dayandığı üçün. Amma Azərbaycanın ərazi bütövlüyü barədə danışırdım və indi həmin söhbətə dönürəm. Ərazi bütövlüyü deyiləndə yalnız Dağlıq Qarabağı və ətrafdakı başqa işğal ərazilərini nəzərdə tutmuram. Ölkənin bütün ərazisini nəzərdə tuturam. Ölkənin bütün ərazisinin inkişafı adı ilə İlham Əliyevin dövründə 70 milyard dollara qədər vəsait dağıdılıb. Əgər bunun son 5 ilində BP də ildə orta hesabla 7 milyard dağıtdığını deyirsə, deməli, körpünü çayın o tayında deyil, ümumiyyətlə dağın o tərəfində axtarmaq lazımdır. Amma BP-nin yaxasını buraxıram. Ölkəni arıq eşşəyin yaylağına çevirəndə kənardan gələnlər də yeyib sinsiyəcəklər və onlara irad tutmaq haqqımız da olmamalıdır. Yəqin bir məsələnin fərqində olmalısınız ki, uzun illərdir yerli mətbuatda dəxli yoxdur, ciddi mətbuatda, ya sarı mətbuatda, yaxud reket mətbuatında rayon icra başçılarının korrupsiya və qanunsuz əməlləri haqqında dəhşətli materiallar yayılırdı. Hər biri bir neçə qovluq ola biləcək müthiş iqtisadi cinayət faktları haqqında bəhs edilirdi. İndi deyəsən, seyrəlib həmin söhbətlər. Nəyə görə əvvəllər bu qədər faktlar axıb gəlirdi, amma indi seyrəlib? Bunun bir səbəbi olmalıdır axı. Səbəbin bir budur ki, indi ölkədə bir qədər mətbuat qıtlığı var. Ölkədə yalnız hökumət mətbuatı var, icra başçıları da, digər yerli icra məmurları da kiminlə necə haqqı hesablaşmaq lazım olduğu barədə təlimatları yuxarıdan alıb, zibillərinin yayılmasının önünü kəsə bilirlər. Amma bu, əsas səbəb deyil. Əsas səbəb budur ki,
regionlarda əvvəlki para dövriyyəsi yoxdur. Əvvəllər regionların inkişafı proqramı adı ilə daha çox pullar vardı, indi həmin o layihə səngiyib və onun yerində Paşayev-Əliyev cütlüyünün özəl biznes layihələri dövriyə girib. Amma bu, alayı söhbətin mövzusudur. Uzun illər ərzində yerli icra hakimiyyətləri qaz vurub qazan doldurdular. Əllərinə pul gəldikcə daha çox adamın haqqını pozdular. İndi də o haqqı pozanların şikayətləri tüğyan edir. Amma dediyim kimi, çeşidli səbəblərdən bu şikayətlərin sorağı da bir qədər səngiyib. Hər halda mən çalışacağım bu proqramda sizinlə söhbətdə ölkənin bu yandan xəritəsini çəkin. Birlikdə hökum verək ki, bu fəlakət nədir bizim başımıza gəlir. Həmin o regionların inkişafı deyilən proqram, dövlət proqramı yerli əhalinin başına daş kimi düşürdü. İcra başçıları da heykəllərin, Heydər parklarının, Heydər mərkəzlərinin, Heydər prospektlərinin, yap qərargahlarının və buna bənzər başqa şadlıq evlərinin tikintisindən, təmirindən 100 minlərlə, milyonlarla atqat eləyə bilirdilər. Regionların inkişafı adlı dövlət proyektləri belə bütxanalara sərf edilib qutarandan sonra bir də ayıldılar ki, paho, sən demə, regionlarda insanlar da yaşayırmış. İndi də həmin kateqoriya üzrə biçilmiş yeni bir dələduzluq saçmağa başlayıblar. Deyəsən, ötən proqramların birində bu barədə danışdım, hətta bəzi fragmentləri də göstərdim. Konkret olaraq Yevlaxın Qoyun Binəs kəndindən video epizodlar vardı ki, YouTube-dan götürüb təqdim elədim Azərbaycan saatının izləyicilərinə. Bu, özünü məşğulluq adlı bir dövlət layihəsidir ki, dövlətin məmurları onunla məşğul olurlar. Şübhəsiz, Azərbaycan hökuməti bu layihəni özündən uydurmayıb, xeyirxah niyyətlə də fikirləşib tapmayıblar. Dünyanın bir çox inkişaf etməkdə olan ölkələrində belə proyektləri eləyirlər, amma inkişaf etmək üçün eləyirlər, dələduzluq üçün eləmirlər. Məsələnin mahiyyəti də budur ki, kənd sakinlərini kursa yazırlar, onlara inəyə qulluq etmək, buzov saxlamaq elmlərini tədris edirlər, sonra da bu kursları öz aləmində uğurla başa vuran müdavimlərə müqavilə əsasında inəkdən buzovdan verirlər ki, başlarını qarışdırsınlar, dövlətə də yəqin ki, süddən qatıqdan nəsə versinlər, əlləri gətirəndə də borclarını qaytarsınlar. Yevlaxlılar deyirdilər ki, hər bir adama 5000 manat dəyəri olan inəklər və buzovlar verilməlidir həmin müqaviləyə görə. Bu sözü elə astarallar da deyirlər. Astaranın da bir neçə kəndindən, o cümlədən Rudekənar kəndindən Azadlıq Radiosunun əməkdaşları reportajlar hazırlayıblar. Yevlaxlıların başına gətirilən oyun elə onların da başına gətirilib. İnək yerinə kəndçi dilində desək, əgər axsaq, boğaz inək yerinə də qısır inəkləri sırıyırlar, alladıb qol çəkdirirlər və adamları salırlar zibilə. Sənədlərə görə özünü məşğulluq proqramına qoşulan işsizlərə 24 ay müddətinə müqavilə təqdim eləyirlər. Əmlak, yəni deyək ki, bu halda inəklər 2 ildən sonra müqavilənin şərtlərinə tam əməl edən şəxslərin mülkiyyətinə verilir. Amma əlbəttə, əgər adamlara xəstə inəkləri sıtırıyırlarsa, o halda şübhəsiz bu inəklərin 2 il yaşayacağı da sual altına düşür. Qısır inəkləri sırıyırlarsa, deməli onlar da süd verməyəcəklər və kəndli bayaqdan işsiz olan, başını bir təhər günəmuzd məşğuliyyətlərlə qarışdıran kəndçi də öz kasıb ailəsinin dərdlərinin üzərinə bir də 2 və ya 3 xəstə inəyə baxmaq dərdini də əlavə eləyəcək. Qaydaya görə əmlakı təhvil verərkən bağlanmış akta məşğulluq mərkəzinin təhsizatçı şirkəti nümayəndələri və işsiz şəxs imza atırlar. Azadlıq Radiosunun əməkdaşları müəyyən ediblər ki, bağlanan müqavilələrin heç birində təhsizatçı şirkətin adı yoxdur, eləcə quru, heç nəyi ehtiva etməyən imzalar var. Burada dələduzluq da bunun üzərindədir. İcra başçıları bu özünü məşğulluq mərkəzlərinə gəl-ha-gəlli regionların inkişafı proqramlarının suyunun suyu kimi baxırlar. 5000 manatlıq inək yerinə 1000 manatlıq əyərli axsaq, qısır inəklər sırıyırlar, fərqi də soxurlar gözlərinə. Bəs bu pis vərdiş bu yerli dana dişilərində necə formalaşıb bərkiyib? Əlbəttə, regionların inkişafı adı ilə tüğyan edən həmin o yeyinti layihələrindən.
Yadıma gəlir ki, bir neçə il əvvəl icra başçılarından birinin müavinindən giləyləri çatdırmışdım sizə. Adam rəsmən inilliyirdi ki, ölkənin kənd rayonlarının inkişafı adı ilə ayrılan pullar, hətta prezidentin ehtiyat fondundan rayonların abadlaşdırılması adı ilə ayrılan pullar, rayon icra başçılarının və yerli idarə rəhbərlərinin belini qırır. Pul ayrılır, onun yarısını dərhal köçürürlər Heydər Əliyev fondu adı ilə dedikləri bank hesablarına, ən yaxşı halda yarısını. Qalan yarısının da üzərində 1000 dənə oyun qurulur. Nazirliyin atqatı, tenderi cuya udmuş şirkətin haqqı və bu haqqın da yuxarılara çatacaq faizi, icra başçılarının özlərinin mənimsəmə faizləri, iş icraçılarının faizləri, beləliklə faizlər toyuq cüzə misallı dağla-dağla gedir, yerli məmurlar əsəbləşir, əsəbin hikkəsini də daha aşağıların üzərinə töycü kimi, biyar kimi yağdırırlar. Yerli icra hakimiyyəti başçıları da bu prosesdə əlbəttə aralıq oliqarxlar kimi özlərini tuturlar. İndi o qədər nəhəng layihələr yoxdur, neft ölkəmizi pərişan etməkdədir və üstəlik də bayaq dediyim kimi regionların inkişafı layihəsi üçün ayrılan, əvvəlki qaydada ayrılan pulların səmərəsiz bölgüsü İlham Əliyevi məcbur edib ki, həmin layihənin əvəzinə elə birbaşa öz şirkətlərini töksün kənd əhalisinin başının üstünə. İcra başçıları da kəmərləri bir qədər bərkitməli olurlar. Əvvəlki böyük yeyinti və dağıntı irasında kim nə qədər qabağa düşübsə, indi elə o qədər iştaha ilə pəncələrini yalıyırlar. Məsələn, götürək Lerikin icra hakimiyyəti başçısı Rövşən Bağırovu. Belə baxanda Lerik balaca rayondur, amma bu rayonun icra başçısı ən varlı başçılardan biridir. Rayon icra başçısı nə qədər varlıdırsa, deməli, həmin o rayonda bir o qədər çox inkişaf pulu yeyilib. İcra başçısı da özünə görə bir yerli şəbəkə yaradıb, daxil olan vəsaitləri daha ustalıqla mənimsəyib. Lerikin icra başçısı aşağıdan öz müavini Cəlil Baxşıyevin, yuxarıdan isə rayondan deputat olan İqbal Məmmədovun qaraçuxalıqları ilə öz yeyinti makinəsini tarazlayıb. İqbal Məmmədov üstəlik Sokarın dostu da sayılır, onunla ortaq biznesləri var və beləcə icra hakimiyyətinin qoruma zolağı da var, üstəlik korrupsiya layihələrinə daha rahat da əli çatır. Hətta bir ara İlham Əliyevin qəzəblənib Bakı yaxasında qismən söhtürdüyü Dostluq adlı parkda Rövşən Bağırovun da bir imarəti sökülmüşdü deyəsən. İlham Əliyev o zamanlar o qədər hissləndiyini göstərmişdi ki, adamlar yazır və deyirdilər ki, Rövşən Bağırovu prezident aparatına çağırıb ona Cəmal Qaşıqçının taleyini yaşadacaqlar. Amma o zamanlar hələ Cəmal Qaşıqçı doğranmadığına görə, uyğun cəza örnəyi də ortalıqda olmadığına görə Rövşən Bağırovun verdiyi tikə o saniyə düşdü, özü də yerində qaldı. Lerik uzaqdır, prezident də o qədər də uzaq görən olmaya bilər deyin, Rövşən Bağırovun hoqqaları Leriki necə toyuq kimi dənliyib yeməsi də nəzərdən qaça bilər. Amma Bakının yaxasına bitişmiş Qobustan rayonunun icra başçısından o qədər zəhlətökən xəbərlər yayılıb ki, adam nəinki belə bir kadrı öz komandasında saxlamalı, hətta elə birisinin yaşadığı, icra başçısı olduğu ölkənin prezidenti də olmaqdan bezməli idi. Demək, rayonun icra hakimiyyətinin başçısı Adil Məmmədov elə öz adına Adil Məhdud Məsuliyyətli Cəmiyyəti adlı bir şirkəti qeydiyyatdan keçirib, ümid edirəm ki, təsisçi də rəsmən özü deyil, amma sahibi və idari dəni özüdür. Cuya da biclik işlədib bu şirkəti Qobustanda yox, öz aləmində offshore zona kimi nəzərdə tutduğu Masallı rayonunda qeydiyyatdan keçirdib. İndi də orada icra başçısıdır ya yox, bunu deyə bilmərəm, amma adam ta 1994-cü ildən üzübəri ən müxtəlif rayonlarda xımır-xımır icra başçısı vəzifəsində işləyirdi. Təcrübə isə ayrı şeydir əlbəttə. Deməli, öz adına həmahəng olan şirkəti qeydiyyatdan keçirib, rayon icra hakimiyyətinin xətti və təsiri altında olan bütün işləri, lap belə dəftərxana ləvazimatları da daxil olmaqla bütün işləri bu şirkətin üzərindən həyata keçirir. Adam təkcə bir kənddə 300 hektar ərazini mənimsəyib. Qalan kəndlərdə də yəqin ki, payı var. Əgər gözü varsa, deməli, payı da var.
çıngıl karxanalarından tutmuş, sürü sürü qoyun quzu, inək çamış, alqı satqı, inşaat, bayaq da dediyim kimi, hətta dəftərxana ləvazimatlarının alınmasına qədər. Özü də icra başçısı Aralıq Oliqarx. Baxın, əlbəttə Azərbaycandakı icra başçılarının əməlləri, qanunsuz əməlləri haqqında söhbət gedir təbii ki, hər birinin belə əməlləri haqqında qalın-qalın kitablar və cinayət işləri yazıb yaratmaq olar. Mən sadəcə olaraq xatırladıb keçirəm ki, ümumi mənzərə ilə bir daha tanış olaq. Axı bunlar bir prezidentin komandasıdır, prezident onlarla işləyir. Ona görə də bəzən onları belə dəstə-dəstə tutub xatırladıram ki, bu adamların daxil olduğu komandanın keyfiyyəti barədə təsəvvürlərimiz möhkəm olsun. Laçın rayonundan icra başçısı var, Agil Nəzərlidir. Rayon əlbəttə indi yoxdur, işğal altındadır, amma bu adam hətta işğal altında olan virtual rayonun idarəçiliyini də qardaşı ilə birlikdə həyata keçirir. Qardaşı müqabil nəzərli, Agil Nəzərlinin verdiyi və ya vermədiyi nəzərdə tutduğu sərəncamların icrası ilə məşğuldur. Bu, Agil Nəzərlinin ümumiyyətlə ali təhsilinin olmadığını, varsa belə saxta diplomla işlədiyini də çoxları yazıb deyiblər. Mən də onlardan məlumatlıyam. Hər halda belə söhbətlər çox dəfələrlə təkrar edilib ki, Agil Nəzərlinin ali təhsili yoxdur. Latın əlifbasını mənimsəyə bilmədiyindən, sənədləri üzündən oxuya bilmir, sənədləri üzündən oxuya bilmədiyini gizlətmək üçün də rayonu qardaşı ilə şərikli idarə edir. Əslində, ali təhsilin olub-olmaması indiki icra başçıları üçün elə də xüsusi göstərici deyil. Adi dələduzluq normativlərini bilirsənsə, yazıb oxuya bilmək o qədər də önəmli deyil. Başlıcası budur ki, niyyətinə uyğun olan komandanı düzəlt və bas ye özün üçün. Güya Göyçayın icra başçısı Mehdi Səlimzadənin ali təhsilinin varlığının, latın əlifbasını da lap latın xalqından daha yaxşı tanıyıb oxuya bilməsinin Göyçaylılara hər hansı bir istisi varmı? Cənab Səlimzadə hakim ailənin bir tərəfi ilə quda olduğuna görə icra başçısıdır və sonrası təfərrüatdır. Ona görə də Göyçaylılar bütün mövsümlərdə icra başçısının hansısa korrupsiya əməliyyatlarından, hansısa öz başınalığından deyib danışırlar. Faktları da saymaq olar və məsələn, lap elə birisini də deyim ki, icra başçısı Mehdi Səlimzadə milyarder Fərhad Əhmədovun cangüdəninə elə bir yeri satıb ki, Cangüdən qardaşın orada dikdiyi bina 5 mərtəbəli yaşayış binasının sakinlərini ətraf aləmdən blokluyub. Mehdi Səlimzadə Göyçaylıların gününü göy əskiyə sarıyıb, amma başqa bir Göyçaylı gənc də Sabirabada bəla dağarcığı kimi desant atılıb. Bu da əlbəttə Sabirabadın icra başçısı Nazim İsmayılovdur. Yeri gəlmişkən onu da deyim ki, Sabirabadın icra başçısı ən çox etiraz istehsal edən yerli məmurlardan biridir. Adam ya Sabirabad kimi o qədər də sərin olmayan bir yerdə icra başçısı kimi yaddan çıxarılıb qaldığının da heyfini Sabirabadlılardan alır, ya da nəsə başqa bir səbəbi var. Əslində, başqalarından fərqli ola biləcək davranışları ilə da fərqlənmir. Ölkənin gerçəyində daş kimi bərkimiş bir fakt var. Bütün icra başçıları həm doğulub boya başa çatmayaydılar şaş həmin rayonlarda, həm də işlədikləri rayonlarda paralel korrupsiya və biznes edirlər. Hamısı belədir. İşlədikləri rayonda gözlərinə soxub qazandıqlarını mütləq və mütləq həm də öz rayonlarında yerləşdirirlər. Həm də öz rayonlarında sözünü ona görə xüsusi ədadla ayırıram ki, bütün icra başçılarının Şamaxı, Quba, Xızı kimi yerlərdə də tikib qurduqları malikanələr var. Bəzən bizdə səhvən bu tikilləri villa adlandırırlar, amma bunlar villa deyil. Villa kənd evi tipində tikilmiş xudumani o qədər də böyük olmayan mülklərə deyə bilərsiniz. Amma bizim bütün dövlət və hökumət adamlarının tikdirdikləri malikanədir. Orta əsrlərin qalaqurma mədəniyyəti və dəbdəbəsinə uyğun şəkildə inşa edilən malikanələrdir. Nazim İsmayılov da beləcə Sabirabadda nə qədər atqatı, nə qədər biznesi regionların inkişaf layihəsindən çırpışdırıb, kəsə bildiyi nə qədər pulu parası varsa, həm də Göyçayda bir nəsnələrin üzərində daşlaşdırıb. Bakıda, Göyçayda və Şamaxıda bir neçə malikanəsi milyonlarla manat dəyərində avtomobilləri,
restoranları, otelləri, kommersiya şirkətləri, qərəz bütün töküb dağıtdıqları həcminə görə deməyə əsas verir ki, o ölkənin ən müqtədir icra başçılarından biridir. Brendi də Çinardır. Yəni adam vətənpərvərdir axı. Hara getsə də doğma Göyçayın xiffətini qəlbində və cibində daşıyır. Arada Axsunun icra başçısı haqqında danışmaq istəməyəcəm, çünki onun haqqında zaten hamı danışır. Adam da gerçəkdən ölkənin icra başçıları arasında bu posta qabiliyyəti etibarıyla siyahının lap sonunda ola bilsin, hətta yedək siyahlarda gələ bilərdi. Gerçəkdən İlham Əliyevin rayonlara icra başçısı vəzifəsinə təyin etdiyi adamların hamısından babat, gangster obrazı çıxar, amma dövlət məmuru obrazı heç birinin üstünə yapışmır. Lap tutaq ki, ən sivilizasiyalı insan tipində görükən Sumqayıt şəhər icra başçısı işlədiyi müddətdə yüzlərlə sahibkara nömrə gəlib, onların hesabına şəhərdə abadlaşdırma işləri aparıb, amma hamısına da atıb. Sadəcə olaraq, indi daha çox kənd rayonları haqqında danışdığıma görə, Zakir Fərəcovdan və ya deyək ki, paytaxtın icra başçısı vəzifəsinə qoyulan yeni Hacıbaladan danışmıram. Sözün aspekti indi başqa səmtdədir. Qax səmtində bir Musa Şəkiliyev var. Nuhun zühurundan bəri orada icra başçısıdır. Bu zamana qədər tək bircə dəfə də haradasa eşidib oxumamışam ki, onun haqqında kimsə nəsə yaxşıya bənzər bir söz işlətsin. Hamı ya lağ eləyir, ya da elə birbaşa pisləyir. Yəni, həm bir insan olaraq, həm də bir icra başçısı olaraq bir qəpiklik təyinat olmadığını istisnasız olaraq hamı deyir. O tərəflər, ümumiyyətlə Əhməd Əhmədzadənin kurasiyasında olduğuna görə bu Musa Şəkiliyev haqqında elə çox da qayğı çəkən düşünən də yoxdur. Mənə elə gəlir ki, Qaxın icra başçısı unikaldır bir baxımdan ki, onu hamı bütün mümkün imkansızlıqların üzərindən aktuallaşdırılmış fenomen sayır. Amma icra başçısıdır. Bütün başqa əlamətləri tərəfləri ilə birlikdə deyək ki, Ağsuyun icra başçısından da heç nə ilə fərqlənmir. Əlavə olaraq bir üstünlüyü də var ki, harda doğulub, orada da işləyir. Daha Nazim İsmayılov kimi ora-bura biznes daşımaq qayğısı da yoxdur və bu fakt onun tənbəlləşməsinə, çevikliyinin azalmasına da sirayət eləyib. Yenə başqa rayondan olsaydı, ara bir yerindən qurcuxardı, gedib gələrdi və dəbərişərdi. Familiyası başqa rayondur, yəni Şəkiliyevdir, amma özü şəkisizdir və şəkisiz də bütün icra başçıları kimi peşəkar oğrudur. Baxın, bunlar çox maraqlı söhbətlərdir. Bu cür söhbətləri mən daha çox ona görə eləyirəm ki, arxivdə qalsınlar. Respublikanın heç zaman yadından çıxmasın ki, bu cür tiplər nə zamansa neçə min nəfərsə insanın rəhbəri kimi təsəvvür edilib, onlara hətta səlahiyyət filan da verilib. İndi bilirsinizmi, elm nə qədər əziyyət çəkir, sivilizasiyadan əvvəlki zamanların canlıları haqqında məlumatları toplayıb, ümumiləşdirmək üçün. Çünki o zamanlarda yazı pozu olmuyub axı. İndi var və buna görə də bu cür tipləri əbədləşdirmək gərəkdir. Deyək ki, 5 il, 10 il, 50 il, 100 il sonra da bu cür dövlət məmurları haqqında xarakterik çizgiləri araşdırıb, dövlət məmuru necə olmamalıdır didaktikalarını, tövsiyyələrini yazanda mütləq bunlar gərək olacaq. Bu ilin yayında Qubada Paşayevlərə məxsus olan Rixos otelinin ətrafında quraşdırılan kanat qırıldı və orada bir nəfər öldü, 4 nəfər də yaralandı. Bu, əlbəttə, turizmin inkişafı ilə bağlı məsələ idi. Turizmin ağırlığına dözməyən kanat qırılmalı idi. Bu qədər yük üçün hesablanmamışdı Azərbaycandakı turizm. Otel və onun həndəvərindəki bu istirahət qurğuları hakim ailəyə məxsus olduğu üçün Fövqəladə Hallar Nazirliyi tez bazar məlumat yaydı ki, ölən və yaralananlar turist deyil, təmir işini aparan fəhlələrdir. Ola bilsin, hətta orada qəzanın qurbanlarını əvvəlki tarixlə fəhlə işində göstərən sənədləri də düzüb qoşdular. Amma burasının üstündən keçirəm. Həmin hadisə zamanı Quba rayonunun icra başçısı Ziyəddin Əliyevin mətbuata verdiyi reaksiya çox unikal idi. İcra başçısı özünün dövlət məmuru deyil, tarzan kimi cəngəllikdə yaşayan antisosial bir varlıq olduğunu vurgulamışdı, həm də bağıraraq vurgulamışdı. Demişdi ki, siz bu haqda məndən məlumat almaq istəyirsiniz, mən nə qəzet oxuyuram, nə də sayt oxuyuram.
Qısası budur, qardaş, mən qəzet oxumuram. Nə baş verirsə, mən də cəmaat kimi televiziyadan məlumat alıram. Bu, icra başçısı tipidir, ümumiləşdirilmiş tipdir və hamısı belədir. Onlar qəzet oxumurlar və düz deyirlər, zaten Azərbaycanda oxunası qəzet qalmayıb, yoxdur. Sayt oxumurlar, çünki oxunası bütün saytlar da Azərbaycan ərazisində bloklanıb. Təsəvvür eləmək istəyirəm ki, Qubanın da icra başçısı bütün başqa icra başçıları kimi Turan TV-yə baxır axı, Ziyəddin Əliyev də bağıra-bağıra bildirib ki, o yalnız televizora baxır. Demək ki, Turan TV-yə baxır. İnsanlar yalnız mahiyyətcə özlərinin görüldüyü yerlərə baxmağı xoşlayırlar. Baxın, bu qəzet və sayt oxumayan icra başçıları İlham Əliyevin regional inkişaf layihələrinin başında dayanan adamlardır. Bir başqasını da belə antisosial davranışlarına görə, cəngəllik tipinə görə əyalətdən gətirib Bakının mərkəzi rayonlarından birinə icra başçısı qoydu. Söhbət Cəllabadın icra başçısı Əziz Əzizovdan gedir. Orada onun çıxmadığı işləş qalmadı. Hətta bazar sahibləri ilə də cəngə girib, bazar dükanı onların əlindən aldı. Amma bu, fövqəladə bir hadisə deyildi. Bütün icra başçılarının şakəridir. İstənilən rayona təyin edilən icra başçısının stiftəsi bazar siyasəti olur. Amma hər birinin də fərqli hobbiləri var. Məsələn, Əziz Əzizov Facebookda onu tənqid edən gəncləri tutub, onların başını daz qırdırırdı ki, ağılları başlarına gəlsin. Maraqlıdır ki, əgər dazlaşdırılmış başa ağıl daha tez girirsə, o zaman Əziz Əzizov öz başını niyə daz qırdırmır deyə təəccüb edirəm. Görünür, Azərbaycanda ağıllı adamları icra başçısı vəzifəsinə qoymurlar, buna görə də onların heç biri özünü ağıllı göstərmək istəmir ki, birdən işdən çıxarırlar. Buna görə də normal insanın ağlına gəlməyəcək, ümumiyyətlə ağıl predmeti olmayan bütün hərəkətlərə yol verirlər. Şəkidə deyirlər ki, icra başçısı Elxan Usubov rayonun idarə edilməsini tapşırıb müavini Həsən Həsənova, özü də irili xırdalı dükanlardan haq toplamaqla məşğuldur. İsmayıllının icra başçısı Mirdamət Seyidovun qumarda 700 min manat uduzduğu barədə bütün rayon elitası danışır. Üstəlik, hətta onda deyirlər ki, tavan da fırlanıb. Korrupsiya, vətəndaşlarla biznes və əmlak müharibəsi, bütün bunlar müasir tipli icra başçılarına yaraşan əməllərdir. Amma məncə bu qumar söhbətini ya abartırlar, ya da əgər belə bir söhbət varsa, tavanı sevirilmiş adamı bu vəzifədə bircə gündə saxlamaq olmaz. Mən isə təbii ki, rayondan gəzən söhbətlərə istinad edirəm. Əgər belə bir şey yoxdursa və icra başçısına kütləvi şəkildə şər atırlarsa, bu da fenomenal hadisədir. Niyə bir rayon təpədən dırnağa qədər la, belə coğrafiyasından desək, Topçu meşəsindən Zərgəran meşəsinə qədər bu söhbətlərlə zığ-zığ yırğalansın ki, qoca kişidir, gözləri kartı yaxşı seçməz, uduzar, ola bilər, amma uduzduğu, üstəlik tavanının çevrildiyi xəbəri çıxan kimi götürüb atmaq lazımdır bayra. Birdən uduzduğu adamlar sayğacı fırladıb bütün rayonun gəlir çıxarını qoşdular sayğaca. O zaman bəs regionların inkişaf proqramının taliyi necə olar? Bayaq bunun bir nümunəsini Qobustanın icra başçısının timsalında dedim ki, adam rayondakı bütün inkişaf və tənəzzül layihələrinin özünün masallıda qeydə aldırdığı adil, məhdud, məsuliyyətsiz cəmiyyəti vasitəsilə icra edir və əlavə də etdim ki, görünür Adil Məmmədov masallıya özünün offshore zonası kimi baxır. Amma gerçəkdən də deyəsən, Masallı elə yerli səviyyəli offshore zonası kimi bir yerdir və oradakı icra başçısı Rafil Hüseynov bu etimadı necə lazımdır, doğruldur. Rafil Hüseynov uzağa getmədən elə öz rayonunda qeydə aldırdığı 5-6 şirkət vasitəsilə rayondakı bütün layihələrin ipini öz əlində saxlayır. Masallı axı Qobustan deyil, böyük rayondur, ağır təsərrüfatdır. Qobustan rayonundan düz 4 dəfə böyük olmalıdır. Masallının 215 min nəfər əhalisi var, Qobustanın isə cəmi 45 min nəfər. Bakıya yaxın olduğuna görə Qobustan əhalisinin də ən azı 1/3-ü ya Bakıda, ya da Sumqayıtda məskunlaşır.
Masallıysa əhali sayına, strateji yerinə görə ölkəmizin ən yağlı rayonlarından biridir. Rafil Hüseynov da bu yağın dəyərini bilir. İllərdir ki, onun korrupsiya və idarə etmə fərasətsizlikləri ilə bağlı elə yerli elita açıqlamalar verir, döyüşür, mübarizə aparır. Mən bu sıraya yeni bir nəsnələr əlavə edə bilməyəcəm yəqin ki. Amma adam da arxasını İlham Əliyevə dayayıb, təfə kimi öz yerində möhkəm dayanıb. Az əvvəl deyəsən, Laçın rayonunun icra başçısı Aqil Nəzərlinin ali təhsilinin olmadığı barədə danışdım, amma belə birisi də Biləsuvarın icra hakimiyyətinin başçısıdır. Sən demə, bu adamın da ali təhsil almaq üçün bioqrafik fürsəti olmayıb, ona görə də gənclik dövrünü başa vurandan sonra Qom Əqrəbanın dost tanışın təhriki ilə Bakıdakı Naxçıvan Özəl Universitetindən bir diplom alıb. Əslində, bu da bir ticarətdir və yuxarılara bağlı olan ticarətdir. Oradan deyirlər ki, bu qədər özəl universitet açmışıq, niyə gedib pulunuzu verib diplomunuzu almırsınız? Bu universitetlər kariyera düzəltmək üçün garantiyalı diplomlar satırlar və onlardan faydalanmaq lazımdır. Göründüyü kimi də faydalanırlar və elə buna görə də, yəqin elə buna görə də İlham Əliyev bu ilin noyabr ayında Biləsuvarın icra başçısını ya vətənə xidmət, ya da şöhrət ordeni ilə təltif edib. Amma niyyəti başına düşsün, adam ölkədə dələduzların siyahısında ilk 30-luğa iddia etməyə haqqı çatan unikal kadrlardan biridir. Hətta prezidentin can güdənlərinin də başına corab hörəcək qədər fərasətli adamdır hərçənd Zeynal Nağdəliyevin könlünü xoş eləyəndən sonra. Yalan gerçək danışırlar ki, Biləsuvarın icra başçısı rayonda bir neçə min hektar ərazini məngirləyib və özü üçün təsərrüfat qurub. Mən isə buna inanmıram, çünki heç bir icra başçısına imkan verməzlər min hektardan artıq sahiyə əl qoya bilsin. Özəlliklə də bu son illərdə ki, ölkənin kənd təsərrüfatına yararlı ərazilərə Əliyev-Paşayev cütlüyünün özü əl qoymağa başlayıb. Mahir Quliyev də bir neçə yüz hektarın söhbəti yoxdur, əlavə olaraq da neçə hektarda parnik plan düzəldib, elə onları aqrar layihələr kimi işlədə bilər. Qalan obyektləri də sıradan icra başçısı kimi. Hamı necə, o da elə. Əlbəttə, fərqindəyəm ki, ölkənin bütün coğrafiyasını əhatə edə bilmirəm, amma bacardığım qədər seçmə qaydada ölkənin kənd rayonlarının necə xudbin, başıpozluq, ciddi prioritetləri və inzibati standartlara qətiyyən uyğun gəlməyən kadrların sərəncamına verildiyini vurğulamağa çalışıram və bu baxımdan məhz bugünkü söhbəti səciyyəvi saya bilərsiniz. Yeri gəlmişkən də, mən bilirəm ki, Turan TV-yə ölkənin bütün coğrafiyasında yüz minlərlə insan baxır və buna görə də həmişə izləyicilərə müraciət edirəm ki, bizə yazın. Bildiyiniz bilgiləri bizimlə bölüşün. Əgər hansısa rayonda izləyicilərimiz konkret olaraq bu zəmində məndən gileylənsələr ki, niyə bizimkini xatırlamadın, buna da haqları var. Mən də çalışacağım ki, yeri gəldikcə onların hamısını əhatə edək. Amma başlıca məsələ onları bir-bir götürüb xarakteristika cızmaq deyil, ümumi komandanın durumunu təsvir etməkdir. İlham Əliyev ölkənin rayonlarını bu cür adamlarla idarə edir. Bu idarəçilik heç bir yaxşı nəticə vermir, verə də bilməz. Buna görə də bir də görürsən nazirləri, komitə sədirlərini kürüyüb tökürlər rayonlara ki, gedin yerli sakinlərin şikayətlərini dinleyin. Dinleyin deyirlər, həll edin demirlər. Bu birincisidir. İkincisi isə rayonlara gidən nazirlər elə bu icra başçıları ilə danışıb, razılaşıb gedirlər. Orada heç bir qəbul falan da olmur. Qabaqçadan süzgəcdən keçirilmiş adamları içəriyə alıb, onların dualarını qəbul edirlər, gerçək problemlər isə qapının o tayında qalıb, göynüyür. Bəyəm İlham Əliyevin özü regionlara səfərlərində şikayətçiləri dinləyir ki, nazirləri də ondan nümunə götürürlər və onun davranışlarını kopyalayırlar. İlham Əliyev rayonlara gedəndə əhalini 10 qat süzgəcdən keçirib, küçəyə, meydana buraxırlarsa, nazirlər də uzağı 2-3 qat süzgəclə gedirlər həmin o bölgələrə. Yəni, prezidenti hansı havalardadırsa, nazirləri də, icra başçıları da, deputatları da həmin frekanslardadır. Prezidentin frekansı barədə isə bugünlərdə daha bir mötəbər mənbə maraqlı bir açıqlama yaydı.
Stokholmdakı sülh problemləri institutu məlumat yaydı ki, Rusiyanın silah ixracının 22%-i Azərbaycanın payına düşür. Yəni, Rusiyanın satdığı silah və hərbi texnikanın 5-də 1-ini Azərbaycan alır. Amma maraqlıdır ki, bu qədər silahı alıb hara yığırlar? Partladılan ambarları bildik, orada atqatın və korrupsiyanın izlərini itirirlər. O sirləri də mərhum nazir Yavər Cəmalov özü ilə götürüb o biri dünyaya apardı. Amma bu biri dünyada qalan sirlərin daşıyıcıları da mükəmməl maliyyə cinayətlərinin toxuyucularıdır. Mən elə gəlir və sizə də elə gəlməlidir ki, İlham Əliyevin Rusiyadan aldığı keyfiyyət göstəriciləri ilə fərqlənən bütün silahlar sadəcə alver predmetidir. Yəni, Azərbaycan dövlətinin adı və pulu ilə alırlar, sonra da İlham Əliyevin hansısa şəxsi şirkətlərinin adı və hesabı ilə üçüncü tərəflərə satırlar. Mayanı dövlət qoyur, faydasını isə mafiya götürür. Yoxsa Rusiyanın silah ixracının 22%-i bilirsizmi nə boyda cəbbaxan eləyərdi? Üstəlik, Stokholmdakı ekspertlər də vurğuluyurlar ki, bu şıdırğı silah idxalı 2005-ci ildən sonra İlham Əliyevin prezidentliyi dövrünə düşür. Zatən İlham Əliyev özü də bunu gizlətmir ki, elə bu həftə daha bir dəfə həvəsə gəlib bəyan elədi ki, Azərbaycan yeni silahlar alacaq, yeni və çox mühüm, çox bahalı, çox kütləvi silah müqavilələri imzalanıb. Güya ki, bu silah alveri müqavilələrini imzalamaq üçün qan tər tökülən danışıqlar aparılıb. Yaqub Eyyubov lap heydən düşüb və rusları bir təhər razılaşdırıblar ki, falan şərtlər də bizə silah satın. Ortalıqda isə bu zamana qədər verilən heç bir hesabat yoxdur. Kimə hesabat deyəcəksiniz? Əlbəttə, Azərbaycan xalqına yox. Məsələn, mənim üçün də maraqlılardır ki, İlham Əliyev rus xalqına hesabat versin, görək onların ixrac silahının 22%-ini alıb neyniyir? Rusların bunu bilmək haqqı var. Azərbaycanlılara isə təbii ki, hesabat verməyə dəyməz. Onlara Əziz Əzizov kimi, Mahir Quliyev kimi, Alim Paşa Məmmədov kimi, o birləri kimi icra başçıları verən bir prezident niyə bir də üstəlik hesabat verməlidir ki? Prezidentin özü heç amma köməkçilərindən də biri sosial şəbəkəyə çıxıb açıqlama verməyə məcbur oldu ki, ölkənin virtual məkanında aparılan qara piyarın müəllifi o deyil. Bunu Əli Həsənov bəyan elədi. Bəllidir ki, Azərbaycanda siyasi rəqiblərə qarşı dəhşətli qara piyar aparılır. Gözdən salma, çamur atma, söyüşün nifrinin də biri bir qəpikdən. Mən söyüşün biri bir qəpikdən deyəndə tarixən Azərbaycanlıların dilində zərb məsələ çevrilmiş ifadəni qəst etmirəm. Trollara verilən əmək haqqını hesablayın. Özünüz də görəcəksiniz ki, onların söydüyü söyüşlərin biri elə aşağı-yuxarı bir qəpikdən hesablanır. Prezidentin köməkçisi də deyir ki, bu söyüş kampaniyasında o iştirak etmir. Görünür, ya prezidentin başqa köməkçiləri bu işi görür, ya da daha aşağı rangdan kiməsə həval ediblər. Mənim bildiyim budur ki, Azərbaycanda söyüş və nifrin kampaniyasını aparan əsasən iki telekanal var. Onların da hər ikisinin bilavasitə patronu xanım birinci vitse-prezidentdir ki, mən öz təbirimlə ona xanım prezidentiyyə deyirəm. Azərbaycan dilində sözlər cins əlaməti üzrə bölünməz. Dilimizin qrammatikasında belə qayda yoxdur, amma alınma sözlərdə çox zaman gözlənilir bu norma. Hərçənd mən bunu da doğru saymıram. Məsələn, kişi müəllimə müəllim, qadın müəllimə isə müəllimə deyilməsi kimi normaları nəzərdə tuturam. Mən hesab eləyirəm, bu norma gərəksiz normadır və Azərbaycan dilinin qrammatikasına ziddir. Buna görə də, əgər mənim qərarımla olsa, təbii bu fərqləri silərdim və elə ucdan tutma, cins fərqi nəzərə almadan hamısına müəllim deyərdim. Amma mənim sərəncamımda deyil. Ölkədəki dil qurumu da bu barədə dəqiq bir qərar verməyib, buna görə də prezident və prezidentiyyə ifadələrindən istifadə edirəm. Zatən heç vitse-prezident də bizim dilimizin sözü deyil. Hər nə isə qəsdim bu sözlərin qrammatik duruşunu müzakirəyə çıxarmaq deyil. Onu demək istədim ki, xanım prezidentiyyənin həm siyasi nəzarətində olan, həm də mülkiyyət kimi balansında olan iki telekanaldan daha çox söyüş və nifrin yağdıran televiziya kanalı yoxdur. Nümunə,
ən yuxarıdan göstərilir. İstər Əli Həsənov bu kampaniyada iştirak etsin, istərsə də etməsin. Hakimiyyətin, siyasi hakimiyyətin saçdığı təbliğat ümumiyyətləri örnəyini həmin kanallardan alır. Bundan əlavə, sir deyil ki, Azərbaycanda mükəmməl şəkildə təşkilatlandırılmış və aylıq maaşla işlədilən nəhəng troll dəstələri var. Əvvəllər troll dəstələri təkziblə və ya hansısa mücərrəd təbliğat tezisləri ilə ortalıqlarda görünərdilər. İndi onlar söyüşlərlə meydandadılar, həm də kütləvi şəkildə. Gərək hökumət özünü bu cür neqativ görsənişlər üzrə ixtisaslaşdırmasın. Prezidentin köməkçisi və ya muavini fərq eləməz. Dövlət strukturlarından elitar davranış etiketləri görükməlidir. Əgər o mətbəxtdən yalnız söyüş ifraz edilirsə, deməli bu, siyasi inzibati elitanın davranış və düşüncə kodeksi kimi qeyd alınacaq. Dövlət hakimiyyəti ağır məsuliyyətdir, yalnız siyasi intriqalar demək deyil. Dövlət hakimiyyətini çiyninə aldığını deyən insanlar, komanda özünü cəmiyyətə irəli təcrübələrin, irəli davranış kodekslərinin də daşıyıcısı kimi göstərməyi bacarmalıdır. Bunu edə bilmirlər. Səbəblərdən birini bu proqramda xatırlatdım. Bu cür kadr seçimi ona xidmət etmir ki, dövlət hakimiyyətinin məsuliyyətinin nədən ibarət olduğunu anlayasan. Bu cür seçim dövlət hakimiyyətinə qəsbkarlıq imkanı kimi baxdıqlarının göstəricisidir. Bu baxışın davamı da budur. Söyüş, nifrət, hədə-qorxu, şantaj, siyasi təqiblər və bu sıradan olan bütün neqativlər. Ona görə deyirəm ki, şəxsən Əli Həsənovun bu kampaniyada iştirak edib etməməsi qətiyyən önəmli deyil. Ola bilər ki, iştirak edir, ola da bilər ki, iştirak etmir. Bu, onun təmsil olunduğu komanda ilə həmrəyliyinə şübhə salmır. Axı, hamı bilir ki, o prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisidir. Yəni, hakimiyyətin bütün ictimai etdikləri onun mülahizələrindən doğmur, ya hərəkətlərindən, ya da hərəkətsizliyindən doğur. Heç düzəməlli anlaya da bilmədim ki, niyə Əli Həsənov belə bir bəyanatla çıxış elədi ki, onun bu söyüş kampaniyasında iştirakı yoxdur. O halda, bəs bu kampaniya hardan qaynaqlanır? Axı, bütün bu və buna bənzər kampaniyaların bir ucu mütləq və mütləq gedib prezident aparatına bağlanır. Prezident də özünə qəribə-qəribə köməkçi postları yaradıb, hər bir posta da qəribə-qəribə adamları təyin edib ki, bu tendensiyaları yönətsinlər, idarə eləsinlər, onları müəyyən eləsinlər. Açığı, şəxsən mənim üçün də maraqlıdır ki, bu proseslər necə baş verir, onlara kim komandanlıq edir? İndilikdə daha çox ona meyilliyəm ki, bütün bunların başında Əli Həsənov və Fuad Ələsgərovun dayandığını iddia edənlərlə razılaşım. Eyni zamanda onu da qeyd eləyirəm ki, retorikam nə qədər sərt, bəzən hətta çox acımasız da olsa, şəxsən kimlərisə təhqir etməməyə üstünlük verirəm. Amma hakimiyyət mətbəxləri bu üfunəti yayır, genişləndirir və cavab reaksiyaları da elə həmin frekanslarda olur. Çoxlu sayda insanlar cavab verirlər, bəzən söydüklərini 7 qat artıqlaması ilə özlərinə qaytaranda da ağ bayraqlarla ortalığa çıxıb, söyüş retorikasına son qoymaq lazımdır deyirlər. Söyüş retorikasına son qoymaq lazım deyil, ona ümumiyyətlə başlamaq lazım deyil. Başlayan isə bütün hallarda hakimiyyət düşərgəsidir. Necə olursa, nə baş verirsə, bir də görürsən ki, yüzlərlə real və anonim ünvanlardan söyüş istehsal edilir və bu istehsalın üzərində də YAP brendini görməmək mümkün deyil. Zaten heç gizlətmirlər də. Sonra da təkrar edirəm, cavablar özünü gözlətmir, şiddətlənir və atəşkəs təklifləri gəlir. Nəhayət, hər həftə gözləyirəm ki, İlham Əliyev və ya onun birinci muavini önə çıxaraq şəhid ailələrinin qaldırdığı problemi həll edəcəklər. Amma eləmirlər. Mənə də açığı çox təəccüblü gəlir ki, niyə etmirlər? Söhbət o qədər də böyük puldan getmir və hətta bundan sonra, bu qədər haray-həşirdən sonra bu problemi həll etsələr də gözlərinə girsin. Zaten şəhid adını bacardıqları qədər urvatdan saldılar. İndi bundan sonra nə eləsələr də öz rollarını həmin o qaramat təəssüratın altından xilas eləyə bilməyəcəklər. Mənə ona görə təəccüblü gəlir ki, bir kəlmə sözlə, hətta bir telefon alosuyla Aleksandr Lukaşenkoya 1 milyard dollar pul göndərən adam
niyə özünü icra başçılarından 30 min dövran pulu yığan Zeynal Nağdəliyev kimi aparır? Pul var, şəhid ailələri qarşısında həmin o borc var, özü də elə də böyük pul deyil. Amma bir də sonrası var. İndi bu qan pulunu tələb edən şəhid ailələri birinci Qarabağ savaşında şəhid olanların ailə üzvləridir. Sonrakı mərhələdə atəşkəs dövrünün şəhidləri gəlir və onların da sayı az deyil. İndi də qulağa belə sədalar gəlir ki, rayon məhkəmələri mi, yoxsa rayon icra hakimiyyətləri mi, atəşkəs dövrünün şəhidlərinin şəhid statuslarını ləğv etməyə girişiblər, hansısa sənədlər hazırlayıb imzalayırlar. Görünür ki, sonrakıları da elə indi meydanlarda, küçələrdə olanların taliyi gözləyir. Yəni, görəcəkli günlərimiz hələ qabaqdadır. Şəhid ailələrinə bir dəfə tövsiyə etmişdim ki, gedin, kütləvi şəkildə Xalq Cəbhəsi partiyasına yazılın, pulunuzu verəcəklər. Bunu etmədilər. İndi də daha bir tövsiyə verə bilərəm. Belarusun prezidenti Lukaşenkoya ərizə yazın ki, İlham Əliyevə təpinsin. Ya da zəng edib desin ki, şəhid ailələrinin pulunu ver. Bu da işləyəcək, məndən deməkdir. Ümumiyyətlə, bir də görürsən ki, hansısa azərbaycanlı yerli hakimiyyət orqanlarına, prezidentə, onun müavininə və qərəz hamıya ərizə yazırlar, nəticəsi olmur və hirslənib Putinə və Ərdoğana da yazırlar. Məndən sizə əmanət. Nə Putin o ərizələrə baxandı, nə də Ərdoğan. Bütün bu cür hallarda Lukaşenkoya yazın. İlham Əliyev ondan çəkinir. Bəlkə də çəkinmir, sadəcə olaraq söhbətləri tutur, deyə bilmərəm. Amma siz bir cəhd edin, alınacaq, mütləq alınacaq və salamat qalın, sabahkı proqramda görüşənədək.